Nəticə etibarilə, yəni hər bir Azərbaycanlının fəxr etdiyi birisindən bəhs edəcəyik. Onun xatirəsini yaşatmaq üçün, həmçinin onun həyat prinsiplərini təbliğ etmək üçün, yeni nəslə onun haqqında, onun həyat və fəaliyyəti haqqında məlumat vermək üçün yaradılan bir klubdan bəhs edəcəyik. Hacı Zeynalabdin Tağıyevdən danışmaq istəyirəm. Hacı Zeynalabdin Tağıyev deyəndə, bəli, hər kəs istər-istəməz ancaq və ancaq xoş fikirlər yada salır. Hacı Zeynalabdin Tağıyev, hətta bir çoxlarına nümunədir. Yəni, Hacı Zeynalabdin Tağıyev kimi xeyriyyəçi, mesenant, zəngin olub, amma hardan gəldiyini, necə gəldiyini unutmayan, birisinə oxşamaq istəyən insanlar var, amma nəticədə bu oxşama cəhdi həm də yəni, müəyyən mənada rəzalətdir, rəzillikdir. Bundan danışacağıq, yəni materialdan sonra bu haqda danışacağım və bir çoxlarınızın düşündüyünüz məsələdir bu. Əziz tamaşaçılar, Hacı Zeynalabdin Tağıyevin yəni, tikdirdiyi, özü üçün tikdirdiyi ev indi Azərbaycanda söz nəsil mənasında strateji bir obyektdir. Azərbaycan Tarix Müzeyi bilirsiniz ki, orada fəaliyyət göstərir və şəhərin mərkəzində gözəl bir arxitektura nümunəsidir. Həmin o binanın içərisində, Azərbaycan Tarix Müzeyi içərisində bir klub yaradılıb. O klubdan əməkdaşımız Mahmud bu materialı hazırlayıb. Klub, elə dediyim kimi, Hacı Zeynalabdin Tağıyevin həyat və fəaliyyətinin yaşadılmasına, gündəmdə saxlanılmasına xidmət etməyə çalışır. Azərbaycanın görkəmli sahibkar və mesenatı Hacı Zeynalabdin Tağıyevin bizim üçün miras qoyub getdiyi bu evdə bugün mədəni irsimizin tarixinə dair ən dəyərli eksponatlar nümayiş olunur. 2003-cü ildən isə Milli Azərbaycan Tarixi Muzeyində Tağıyevin adını daşıyan klub fəaliyyət göstərir. Klubun əsas məqsədi azərbaycanlılara vətənpərvərlik ruhu, xeyirxahlıq və digər dəyərlərin aşılanmasıdır. Dahi şəxsiyyətin həyat və fəaliyyətini araşdırmaq, onun əməlləri ilə bağlı qaranlıq səhifələri açmaq, həmçinin ona və ailəsinə məxsus sənət və əşyaları toplamaq vəzifələrini daşıyan kluba istənilən şəxs üzv ola bilər. Klubun ilk fəaliyyətə başladığı müddətdə bura daha çox məktəblilər cəlb olunub. Lakin hazırda ali təhsil ocaqlarının tələbələri də klubun məşğələlərinə maraq göstərir. Məqsəd eyni zamanda görkəmli xeyriyyəçinin fəaliyyətini Azərbaycanda və vətənimizin hüdudlarından kənarda təbliğ etməkdir. Kluba qeydiyyat onlayn şəkildə aparılır. Eyni zamanda hər bir arzu edən şəxs birbaşa yəni muzeyə gəlib bu klubun üzvlüyünə yazıla bilər. Ali məktəb tələbələri çoxdur. Eyni zamanda nisbətən yəni orta yaşlı insanlarımız da var. 35-45 bax bu yaşda insanlarımız da var. Bunlar da əsasən artıq muzeyimizdə biz belə bir statistika apardıq. Artıq muzeyimizdə olan, yəni muzeyimizi ziyarət etmiş insanlardır. Klub üzvləri arasında Tağıyevlə taleyi kəsişən insanların nəsillərindən olan nümayəndələr də var. 16 yaşlı Zeynalabdin Tağıyevin ata-babasını bir vaxtlar Tağıyev öz himayəsinə götürüb. Yoxsul olduğunu görən xeyriyyəçi Seyfi Seydli adlı bu adama Neftçaladakı neft buruqlarına nəzarət etməyi tapşırır və ona əl tutaraq öz soyadını verir. Zeynalabdin Tağıyevin ad və soyadını daşıyan gənc deyir ki, bu kluba üzv olmasında məqsəd Tağıyev prinsiplərini bütün dünyada tanıtmaqdır. Bugün bu kluba gəlməkdə əsas məqsədim Hacı Zeynalabdin Tağıyev prinsiplərini dünyada tanıtmağa cəhd etmək, həm də respublika səviyyəsində tanıtmağa. Düşünürəm, bu günləri Hacı Zeynalabdin Tağıyevin prinsipləri dünyada tanısa, həm respublikamız üçün, həm də Azərbaycan xalqı üçün böyük addım olar. Klubun üzvləri azərbaycanlı milyonçunun həyatı ilə daha yaxından maraqlananlardır. Bura görkəmli sahibkarın iş otağıdır. İmumilikdə 9 otaqdan ibarət xatirə muzeyindəki əşyaların, mebelin bərpası işi Tağıyevin ailəvi foto albomu əsasında otaqların əvvəlki görkəmi dəqiqliklə nəzərə alınmaqla aparılıb. Şərq zalı. Kitabxana. Bilyard otağı. Yemək otağı. Məlumat otağı, Sona xanım Tağıyevanın bəzək otağı və ya güzgülü otaq. Yataq otağı və təmizlik otağı.
Bütün bu zəngin əşyalar ayrı-ayrılıqda bir tarix yaşadır. Azərbaycan xalqı qarşısında böyük xidmətləri olan Tağıyevin həyatı və çoxşaxəli fəaliyyəti ilə bağlı tədqiqat və axtarışlar davam edir. Hacı Zeynalabdin Tağıyev klubunda məşğələlər hər ayın ilk və son şənbə günlərində Milli Azərbaycan Tarixi Muzeyində keçirilir. Bəli, Hacı Zeynalabdin Tağıyev.